Salam, hər vaxtınız xeyir olsun inşallah. Dəyərli YouTube izləyicilərimiz, bugün sizə Zabrat dairəsindən Üzü Məhəmmədli dairəsinə gedən yolda magistral yola yaxın məsafədə kupçalı 4 otaqlı tam təmirli həyət evimizi təqdim edəcəm. Evimiz ümumilikdə 3,3 sot torpaq sahəsindədir. Yerdən də 9 daş kürsüdə tikilib. Evin həyətində görürsünüz, belə bir gözəl besitkası yerləşir. Besitkamızın içərisi ağlay daşlarından yığılıb, evin həyəti isə tamit daşlarla döşənilib. Əlavə boş torpaq sahəsində saxlandı. Qazı suyu işığı daimidir, bütün sayğacları qoyulub. Evin sağ tərəfindən padvala girişi qoyulub, padvaldan keçid edib evin bütün alt hissəsində gəzə bilirsiniz. Sol tərəfdən isə evin arxa tərəfinə keçmək üçün geniş yer saxlanılıb. Sənədi də kupçadır, xüsusi mülkiyyətdir. Evimizin ön hissəsi balkon şəklində dizayn olunmuş evdir. Dörd otaq, 130 kvadrat evin ümumi sahəsidir. Pəncərələri də şəbəkə pəncərə. Çardağa girişi də görürsünüz, qapısının üzərindən qoyulub. Evin altı beton, üstü dairəvi şəkildə kəmər atılıb. Dörd bir divarı da qoşadaşla tikilib. Evimizin qiyməti isə 98 min manata satışa çıxır. Real alıcılarımıza qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Bu evin dəhliz hissəsidir. Dəhlizə daxil olduqda solda gəlir evin mətbəxi. Yeni təmirdən çıxan evdir, evdə yaşayış olmuyor. Kombi sistemi çəkilib, aboyları vurulub, polunun lakına qədər hər biri çəkilib və evin tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Evin yaxınlığından Koroğlu və şəhər daxili bir neçə marşrut xətləri də keçir. Bu da qonaq otağımızdır. Kim alacaqsa Allah həm alana, həm satana xeyrini versin inşallah. Sənədi də kupçadır, xüsusi mülkiyyətdir. Qapıları da görürsünüz, bəyaz qapılardır. Həqiqətən də çox keyfiyyətli, möhkəm, ağır qapılardır. Yataq otaqlarımızı da sizə göstərim. Hər bir otağında geniş pəncərəsi qoyulub. Dəyərli izləyicilərim, kanalıma abunə olmağı, videolarımı da bəyənməyi unutmayın. Bu da sonuncu yataq otağı. Qiymətini bir daha qeyd edim, 98 min manat. Real alıcılara qiymətli indirim ev sahibi tərəfindən olunur. Videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.